vaxtınız xeyir. Bugün çox dadlı, yumşaq pambıq kimi, üzəri çeyrək jelini tort hazırlayırıq. Tortun biskvitini hazırlamaq üçün 8 ədəd yumurtanın ağı sarısından ayırmışıq. Yumurta ağının üzərinə 1 çimdik duz, 1 stəkan yarım şəkər əlavə edib ağaranacan çalırıq. Yumurta ağı tam ağardıqdan sonra 8 ədəd yumurta sarısında bir-bir əlavə edib 3-5 dəqiqə yenə çalırıq. Bir stəkan yarım una, 2 paket qabartma, 1 paket vanil əlavə edib ələkdən keçirdirik. Unu qaşıqla qarışdırmaq lazımdır kütləyə. Əvvəlcədən isidilmiş soba listinə pişirmə kağızı səririk, alınmış kütləni 2 hissəyə ayırıb pişiririk. 200 dərəcədə 15-20 dəqiqəyə biskvitlər hazır olur. Artıq biskvitlər hazırdır, yumşaq, pambıq kimi biskvitlər alınır. Bu biskvitlər rulet də hazırlaya bilərsiniz. Zavallı krem hazırlamaq üçün 1 ədəd yumurtanın üzərinə 1 stəkan yarım şəkəri, 3 stəkan südü az-az əlavə edib qarışdırırıq. 2 xörək qaşığı qarğıdal nişastası, 1 xörək qaşığı un qarışığını da kütləyə əlavə edib qazın üzərində bulaya-bulaya pişiririk. Pişdikdən sonra üzərinə 1 paket vanil, 50 qram kərə yağı əlavə edib qarışdırırıq. Üzərini streçlə örtürük ki, qurumasın. Gözləyirik, soyusun. Çiyələkli jeleni hazırlamaq üçün 250 qram təmizlənib yuyulmuş çiyələyi blenderdən keçirdirik. Yarım stəkan şəkəri, 2 xörək qaşığı nişastanı qaba əlavə edirik. Şəkəri istəsəz artıra bilərsiniz. Çiyələyi ələkdən keçirdirik ki, dənələri tökülməsin. İki xörək qaşığı su əlavə edib, qazın üzərində bulaya-bulaya 1-2 dəqiqə pişiririk. Artıq görürsünüz, jeli hazırdır. Şanti kremi hazırlamaq üçün 1 paket şantinin üzərinə 1 stəkan süd əlavə edib çalırıq. Krem şanti hazır olduqdan sonra soyulmuş zavarno kremi də qaşıq-qaşıq şantinin üzərinə əlavə edib 1-2 dəqiqə yenə çalırıq. Görürsünüz, kremimiz tam hazırdır. Biskvitlərin hər birinin ortadan 2 hissəyə ayırmışıq. Yarım stəkan suya, yarım stəkan şəkər əlavə edib bir buğum qaynadıb sirop hazırlayırıq. Hər bir siropdan hər bir qata qaşıq-qaşıq əlavə edirik. Hər qata krem çəkirik, üzərinə çiyələk düzürük. Axırıncı, dördüncü qata krem çəkmirik. Üst qata çiyələkli jeli tökəcəyik. Tortun kənarların kokosla, qozla və yaxud da şokolad toxamçısı ilə bəzəyə bilərsiniz. Çiyələkli tort hazırdır. Çox gözəl görünüşü, yumşaq, pambıq kimi tort alınıbdır. Əgər videoların davamını görmək istəyirsinizsə, videonu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın.